Thank you.
Thank you.
شده سویانده پرد شده بیخ شده نرمه شده Thank you.
belə aşağısı da api, belə iri, qulpulu.
我这不能对。对，是的，是的。他不用，我不是湖南的。对。啊。是吗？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 是吗
Geldiler. Kardeşim de geldi. Şimdi bak hamsi tuttu. Oğlan öyle sanki. Allah'ım.
Thank you.
çok bilirim çatar. Hamımız əynimizdə tezə paltarlar alardı anam. Səndəli tezə ayaqqabı eləyərdi. Tonqalaq qalıyardı. Yürü, qar yağardı martda. Çox vaxt qar yağardı. Qarı aralayardı. Tonqalaq qalıyıb uşaqlar, 6 uşaq idi. Hamımız yığılardı qırağına. Buri, belə qışqırardı, sevinirdik də nə. Buri, əl çalırdıq, oynayırdıq. Kasalar gələrdi, nağara çalardı. Anamız bizi ayrı-ayrı xonçalar tutardı, şamlar yandırardı. Kasaları onlardan verirdi, kasalar sonra diziyle oynayırdı. Ha, bütün öylərə bir-bir kasalar gedərdi. İndi nə var ki? Xonçalar tuturdu, kasalar gələrdi evlərə, kasalar. Konça alardı bizden, sorbabalı alardı, şekerbura alardı.
Ədəbə də tökərdilər, qarışdırardılar. Hamısını beləcə istiyot deyən kimi eləyərdilər. Koş kafta öyle.
əziz xalqım. Hamımızın bayramımızı təbrik edirəm. Neçə belə illərə çıxaq. Allah ömrümüzü uzun eləsin. Süfrəmiz həmişə belə bol olsun. Allah təala bizə aclıq göstərməsin. Şehidlərimizi də Allah rəhmət eləsin. Onların analarını da bayramın təbrik edirəm. Onların balaları deməsinlər ki, tək bizim balamız. Onlar bütün xalqın balasıdır. Allah onları da qəni-qəni rəhmət eləsin. Ölənlərin hamısını rəhmət eləsin. Allah rəhmət eləsin onları. Bana da bayramımızın nübarı neçə belə illərə çıxaq. Thank you.
ben doğruyum. Al. Doğruyum, 3-4 tane doğruyum. Bize bulunsun mu? Adılıklar. Dəli xoruzunu kesərsən. Nə olur, qotdoru kesərsən. Yaxşı mı? Thank you.
Yok.
para üzerinde bu şekilde. Canım maşallah. Buyurun. Şirin ağzına, salamatlığına, Allah hamısına kısmet eylesin. Çok mümkünü var belen tutuma tutsun. Hayır işlere kısmet olsun. Allah bol mesulla, bol mesulla. Bu çaldım çadan bana. Ağzım yanır ya. Çok sakin açayım.
Thank you.
Tamam, hoş geldin babam. Yumurta yiyorum ama süt mü alayım?
Thank you.
şeyim bu bayıra. Sonra dola hopsini gət. Düzü gətir. Thank you.
Hadi kayacağım ama. Bekliyorum. Ben bundan yiyemeyim. Bu da önemli. Çaydan yaramamış ne yapsan? Kaç ediyor bu abi? Bebo?
Thank you.
qaçdı. Heç olmaz. Oy. Heç olmaz, gəl bacı.